Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalıma xoş gəldiniz. Bugünkü videoda mən təzə yığdığım üzüm yarpağından yarpaq dolması hazırlayacağam. Yarpaqların üzərinə qaynadılmış isti su əlavə edirəm. Şüydü doğrayıram. Nanəni doğrayıram. Blenderə doğradığım soğanı və sarımsağı əlavə edirəm. Qaba çəkilmiş mal qiyməsini, blenderdən keçirdiyim soğan və sarımsağı, yumru düyünü, şüydü, nanəni, zövqə görə duz, qara istiot, qırmızı istiot və əridilmiş kərə yağını əlavə edib qarışdırıram. Hazırladığım içli yarpağın üzərinə əlavə edib bu formada bükürəm. Dolmanı qazanın içərisinə düzməmişdən öncə yarpaqları düzürəm. Ardınca dolmaları düzürəm. Üzərinə zeytun yağı əlavə edirəm. Doğradığım limon dilimlərini düzürəm. Üzərinin qaralmaması üçün yarpaqları düzürəm. Qaynadılmış isti su əlavə edib ocağın üzərinə yerləşdirirəm. Bişdikdən sonra üzərindəki yarpaqları yığıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.